Salam, bugün Avropa sayağı müasir stolüstü oyunlardan danışacağım. Stolüstü oyunlar deyəndə yəqin ki, çox onun ağlına şahmat, şaşki, domino kimi oyunlar gəlir, amma müasir stolüstü oyunlar sadəcə onlardan ibarət deyil və mövzu baxımından çox zəngindirlər. Məsələn, bir oyunda siz Mars'ı fəth edə bilərsinizsə, digər bir oyunda Galaktika uğrunda döyüşə bilərsiniz. Bugün isə biz labirintdə xəzinə axtarışına çıxacağıq. Dəyişən labirint oyunu 1, 2, 3 və ya 4 nəfərli oyundur. Hər oyuncunun öz rəngi və öz qəhrəmanı olur. Məsələn, qırmızı rəng buradan başlayır. Oyunun komponentlərinə aiddir oyun lövhəsi, labirint plitkaları və xəzinə kartları. Bu labirint plitkaları oyun lövhəsinə bərkidilib, yapışdırılıb, onlar tərpənməzdir. Birinci növbədə bütün labirint plitkalarını təsadüfi şəkildə düzürük. Ən sonda bir kart artıq qalır. Bu kart itələyici kart adlanır. Bu kartla biz labirintin tərpənən hissələrini itələyə və dəyişdirə bilərik, məsələn. Bu kartlar xəzinə kartlardır. Xəzinə kartlarını bərabər şəkildə oyunçular arasında bölüşdürürük. Məsələn, qırmızı oyuncu götürür bu qədər. Və ən üstdəki karta baxırıq. Digər oyunculara göstərməmək şərti ilə. Tac. Və oyun lövhəsində tacı tapırıq. Qırmızı oyuncunun məqsədi özünə taca labirintin içərisində buradan taca qədər yol açmaq olacaq. Oyun növbəli şəkildə davam edir. İlk növbədə birinci oyuncu labirinti itəliyir, dəyişdirir, öz qəhrəmanını hərəkət etdirir, sonra digər oyuncu və beləcə oyun davam edir. Məsələn, gəlin qırmızı oyuncu üçün taca yol açmağa çalışaq. Bir neçə gedişdən sonra qırmızı oyuncu nəhayət ki taca çatdı. Bundan sonra oyuncu üstdəki kartı digərlərinə göstərir və bir xal qazanmış olur. Sonra oyuncu digər kartı açır. Ruh. Qırmızı oyuncunun növbəti məqsədi ruha çatmaq olacaq. Oysa buradadır. Və beləcə bütün kartlar bitənə qədər oyun davam edir.